İşğalçı Rus ordusunun tərkibində döyüşən və TikTok ordusu adını qazanan kadrovçular növbəti dəfə sosial şəbəkələrdə gülüş obyektinə çevrilib. Telegram kanallarında yayılan kadrlarda kadrovçu dəmir yolu reisləri arasında avtomatdan ateş açaraq döyüş təsiratı yaradır. Lakin ərazidə tək olduğundan ateşi cavabsız qalır. Kadrovçunun növbəti TikTok çəkilişinin görüntülərini təqdim edirik. Скоро Украины не будет, не переживайте. Ахматил, Аллах Акбар. Они больше не появятся здесь никогда в жизни. Мы Ахмат, Ахматил, Аллах Акбар. Победим.